Bəzən, bəzən haqq qazanır insan öləndə. Hətta unudular ağır günahı. Hamıya dərd olur cavan getməyi, olduqca az görüb, az yaşamağı. Deyirlər, bilsəydi ayıq olardıq. Onu qoyardıq meş gözdən iraq. Hər bir dərdinə də çarə qılardıq, nə bilək. Nə bilək o belə az yaşayacaq. Bugün nə qədər xəyala daldım. Qəlbim nə qədər alışdı, dindi. Sən mənim qədrimi biləsən deyə bu cavan yaşımda ölüm mü indi?